Türkiyənin Antalya şəhərində keçirilən Antalya Diplomatiya Forumu çərçivəsində parçalanan dünyada gələcəyin qurulması, təhsilin transformasiya gücü adlı panel iclas təşkil olunub. Azərbaycan Respublikasının birinci xanımı Mehriban Əliyeva və qızı Leyla Əliyeva tədbirdə iştirak ediblər. Tədbirdən əvvəl Afrika Mədəniyyət Evinin stendi ilə tanışlıq olub. Türkiyə Respublikasının birinci xanımı Əminə Erdoğanın təşəbbüsü ilə 2016-cı ildə qurulan Afrika Mədəniyyət Evinin fəaliyyətinin məqsədi Afrikalı qadınların əl əməyini təbliğ etmək, onların fəaliyyətini iqtisadi dəyərə çevirmək və mədəni həmrəyliyi gücləndirməkdir. Türkiyə Maarif Vəqfinin dəstəyi ilə keçirilən tədbir bu qurumun fəaliyyətindən bəhs edən videoçarxın nümayişi ilə başlayıb. İclasda qurumun dünyada həyata keçirdiyi işlərdən bəhs edildi. Bildirildi ki, dünyanın 55 ölkəsində fəaliyyət göstərən vəqfin məktəblərində 70 minə yaxın şagird təhsil alır. Panel iclasda hazırki dövrdə təhsilin inkişafının vacibliyindən geniş danışıldı. Türkiyənin birinci xanımı Əminə Erdoğan çıxış edərək müharibələrin çoxaldığı bir dövrdə təhsilin nə qədər əhəmiyyətli olduğuna diqqət çəkdi. Bildirildi ki, təhsil bugün sosial iştirak və davamlı inkişaf üçün hər zaman olduğundan daha çox vacibdir. Sonra Türkiyə Maarif Vəqfinin Côte d'Ivoire Respublikasındakı məktəbinin şagirdləri müxtəlif dillərdə mahnılar oxudular. Panel iclas müzakirələrlə davam etdirildi.